Bugündən məktəblərin qış tətili də başlayıb. Qış tətili günləri Nazirlər Kabinetinin müvafiq qərarına görə məktəblərdə 29-31 yanvar tarixləridir. Qeyd edək ki, 2021-2022-ci tədris ili müəyyən edilən müddətdən geç başladığından təhsil proqramlarının tam mənimsənilməsini təmin etmək məqsədilə payız tətili günlərindəki kimi qış tətili günlərində də qısaltmalar olub. Bununla da ibtidai təhsil səviyyəsi üzrə qış tətili günlərindən 27-28 yanvar tarixləri dərs günləri hesab olunub. Yəni ibtidai təhsil səviyyəsi üzrə 5 günlük rejimlə işləyən məktəblərdə 31 yanvar qış tətili, 6 günlük rejimlə işləyən məktəblərdə isə 29 və 31 yanvar qış tətilidir. Ümumi orta təhsil və tam orta təhsil səviyyələri üzrə qış tətili günlərindən 27-28 və 31 yanvar tarixləri dərs günləri hesab olunur. Yəni, ümumi orta təhsil və tam orta təhsil səviyyələri üzrə 5 günlük rejimlə işləyən məktəblərdə qış tətili olmayacaq. 6 günlük rejimlə işləyən məktəblərdə isə 29 yanvar qış tətilidir.